Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəmzadə və verilişimizin bugünkü qonağı 23 saylı Nəsimi Səbai Seçki Dairəsindən deputatlığa namizəd Toğrul Vəliyevdir. Toğrul bəy ilə seçkiləri müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Toğrul bəy, salam. Hoş gördük. Sizin namizədi olduğunuz dairədə bir çox negativ halların şahidi olduq və həmin dairədə nə baş verdiyini sizdən işləyik. Mənim namizədə olduğum 23 sayı Nəsimi Səbav dairəsi bir tərəfdən Marağı dairədir ki, şəhərin mərkəzidir. Başqa tərəfdən orada artıq 15 ildən də çoxdur da bir deputatdır, daimi olaraq bir deputatdır. Və biz bunu əlbəttə dəyişdirmək istəyirik. Təəssüflər olsun ki, DSK bizimlə razı deyildi və hər vəclə bu saxtakarlıq hesabına onu qalib etdirmək istəyirdi. Müstəqil müşahidəçilərin sayı çox idi bu dəfə və biz demək olar ki, bütün bu saxtakarlıq cəhdlərinin qarşısını almağa çalışırdıq və İdarə Seçki Komissiyası da başqa variant tapmayaraq bizim qarşımıza almaq üçün müxtəlif provokasiyaları əl atırdı. Misal üçün də bir məntəqədə biz karuseli tutmuşduq ki, imkan verməmişdi karusel gəlib səs versin və eyni zamanda çəkiliş aparmağa çalışırdıq. Amma da məntəqə seçki komissiyası bizi qarşısına almaq çalışırdı. Alınmırdı əlbəttə ki və o bizə dedi ki, mən polis çağıracağım. Biz də razılaşdıq ki, polis çağırsın. Biz də gözləyirdik polisi, amma polis yerinə bu dairə üzrə başqa namizəd olan Ata Abdullayev gəldi. Məlum oldu ki, onu çağırmışdı. Və o sadəcə provokasiya çəkirdi biz müstəqil müşahidəçiləri. Məntəqə sədri Ata Abdullayevi çağırmışdı. Məntəqə sədri onu çağırmışdı. Eyni hal baş vermişdi həm 15-də, həm 13 nömrəlidə, həm 12 nömrəlidə, həm 19 nömrəlidə. Hətta bir nömrəli məntəqədə səs sayma vaxtı müşahidəçinin təzyiqi altında komissiya məcbur oldu şəffaf səs sayma prosesini bərpa etməyə. Haradasa artıq 4-cü dəfədən olar səs saymaya başlayanda o an dairə seçki komissiyasının sədri daxil oldu otağa, səs sayma otağına və gördü ki, vəziyyət onun üçün yaxşı deyil, əlbəttə ki, və o özü zəng vurdu, bu Ata Abdullayevi çağırdı. Belə maraqlı bir vəziyyət yarandı. Bu onun videosu da yer gəlmiş ki, biz yerləşdirmişik ki, necə o zəng vurur, xahiş edir ki, o yaxınlaşsın və pozuntudur. Yəni ən azı 3 məntəqədə səs sayma başlayandan sonra bitmədiyi dövrdə namizə daxil olur otağa. Yəni daxil olur məntəqənin ərazisinə. Bu, əlbəttə ki, pozuntu idi, amma onu çağırırdılar və provokasiya baş verirdi və məhz bu anda onların saxtakarlığı baş verməyə başlayırdı. Ata Abdullayevin bu hərəkətləri və məntəqə sədrinin hərəkətləri sırf sizə qarşı idi, yoxsa digər namizədlərə qarşı idi? Belə danışaq. Əslinə qarşı onlar sadəcə saxtakarlığı örtbasdır etmək üçün bunu edirdilər. Amma məsələ onda idi ki, yalnız mənim müşahidəçilərim və müstəqil müşahidəçilər ki, mənim çağırışımla 23 saat dairəyə gəlib burada müşahidəçə edirdi, onlara qarşı idi. Misal üçün, digər namizələrin müşahidəçilərinə qarşı heç bir şey baş verir. Misal üçün, 22 sayı məntəqədə və 28 sayı məntəqələrdə Ata Abdullayev gəlirdi, əvvəlcədən bilirdi, elə çıxır ki, məhz mənimlə işləyən müşahidəçilərin üstünə gəlirdi. Yəni ki, onları provokasiya çəkirdi. Digər müşahidəçilərə toxunmurdu, ümumiyyətlə söz də demirdi onlara. Biz də bunu başa düşdük ki, məntəqə komissiyası sədrlər özləri xəbər verir ki, bu müşahidəçi müstəqildir, onun üzərinə gəlir. Digər müşahidəçilər heç toxunmurdu. Yəni bizim videolarımız da var, oradan da görmək olar ki, digərləri oturub, yalnız bu bizim hər məntəqədə bir ya ən azı 2 müşahidəçimiz var idi və məhz o müşahidəçilərə qarşı təxribat hazırlanırdı daimi olaraq. Yəni daimi olaraq bu proses davam edirdi. MSK-də iclas zamanı Məzər Pənahovun ilk verdiyi sizə sual olub ki, sənin neçə yaşın var? Necə düşünürsünüz? Məzər Pənahov bu sualı nəyə görə verir? Yəni, gənclik siyasi arenada yer almalı deyilmi? Ondan sonra izah etdi ki, deyir, mən elə bildim ki, sənin 22 yaşın var. Mən dedim ki, çox gözəl, amma bu məsələyə nə aidiyyəti? Sadəcə dedi ki, sən gənc görsənirsən. Bu, biraz
Əslində qalsın, mən belə suallara öyrəşmişəm seçicilərlə görüşlər vaxtı. Seçicilərin də ilk sualı o idi ki, neçə yaşın var sənin? Deyirlər ki, çox gənc görsənirsən. Amma MSK-də bunu eşitmək biraz maraqlı idi. Çünki mən şikayətlə gəlmişdim və yeri gəlmiş ki, onlar da mənim şikayətimi demək olar ki, təqdim etdiyim sənədləri qəbul etdilər və indi də belə sual verilməsi belə gülməli gəlirdi. Amma yəni bu standart, fikrimcə bu standart yanaşmadır da, o özünü axsaqqal kimi aparırdı və hətta neçə dəfə çıxışım zamanı, iradqarım zamanı deyəndə ki, misal üçün, daha bir məntəqədə burada da bozuntu var və s. O da mənə deyir ki, cavabında deyir ki, sən cavansan, qulaq as bizə. Mən deyirdim, bəs pozuntudur, onun cavanlığa heç bir adiyyəti yoxdur, amma dedi ki, yox, sən bunu bilmirsən, bu məsələyi bilmirsən. Onun fikrincə ola bilər ki, hüququ bilmək üçün qoca olmalısın, ola bilər. Onun təsəvvüründə belədir. Seçicilərinizlə seçkidən sonra görüşdünüzmü? Onlar bu baş verənlərə hansı münasibət sərgiləyirlər? Seçki gündən sonra, fevralın 8-də mən artıq seçicilərdən telefon zəngləri almağa başladım. Mənə mesajlar yazmağa başladılar ki, nəticələr çoxsu, çox da maraqlanmır seçki prosesində. Amma seçkiyə gəlmişdilər, səs vermişdilər. Və onlar şokda idi. Misal üçün, bir seçkim var idi ki, ailəvi olaraq 5 nəfər gediblər, səs veriblər məntəqədə mənə. Amma bu məntəqənin nəticəsindən sonra ləğv olunan məntəqənin nəticəsində göstərilir ki, 3 səs gəlib mənə. Eyni zamanda o idi və daha 2-3 ailə məhz o məntəqədə səs verib, onlar şokda idi ki, bu necə olur da belə. Mən də cavab verə bilmirdim ki, dedim, saxtakarlıq, məhz səs sayma vaxtı. Biz səs vermə dövründə biz bunun qarşısını ala bildik müəyyən qədər. Amma səs sayma dövründə demək olar ki, bütün məntəqələrdə biz bunun qarşısını ala bilmədik. Çünki bir tərəfdən çox az seçici gəlmişdi, həddindən artıq az seçici gəlmişdi. Seçicilərim də yer gəlmiş ki, o deyirdi, bir 80 yaşlı bir xanım zəng vurmuşdu, demişdi ki, mən gəlib sənə səs vermişdim. Amma deyir, təəssüflər olsun ki, qonşularına heç kim gəlmədi ümumiyyətlə seçkiyə. Təəssüflər olsun, məhz bu nəticəsində onlar səs sayma vaxtı saxtakarlıq edə bildilər. Amma onların da reaksiyası çox pis idi ki, yenidən eyni adam, yenidən Ziyad Səmədzadə, yenidən onların dediyinə görə bu qoca yenə də gəldi, deputat oldu, ondan heç bir xeyir görməyiblər. Və seçicilərim yeri gəlmiş ki, bu cəhətdən hətta ondan sonraki bu hadisələrdə 11-i, 16-sı olan fevral mitinglərində iştirak edənləri də vardı yeri gəlmiş seçicilər arasında. Gelmişdilər ora dəstəkləməyə, amma başqa tərəfdən onlar hər bir dəstək həyata keçirməyə hazırdırlar. Təəssüflər olsun ki, sadəcə alınmadı. Bu dəfə alınmadı, çünki seçicilərin sayı çox az idi, həttəmək az idi. Tovbə, MSK sərgüzəşləri adlı vlogunuzu oxudum. Orada çox maraqlı bir cümləyə rast gəldim Facebookda. Həyatımın 4 saat 35 dəqiqəsi bir binada keçdi. Hələ heç vaxt, o qədər vaxtı belə boşuna xərcləməmişdim. Necə düşünürsünüz, həqiqətən bu keçirdiyiniz vaxt boşuna mı getdi? Əslində belə alınır, çünki mən orada 2 saatdan çox bu müddəti mühafizə ilə keçirdim faktiki olaraq, bıraxmırdılar binaya. Məlum olmuşdu ki, əvvəl deyirik ki, siz siyahıda yoxsunuz, 2 saat 20 dəqiqədən sonra məlum oldu ki, mən siyahıda varam. Sadəcə MSK, mən orada qeyd etdim ki, MSK normal bir saxtakarıq da edə bilmir. Bunlar, yəni, sən demə, daxili sistemlər də normal işləmir. Ümumi şöbə bilmək, mühafizə birlikdə işləyə bilmirlər. Tamamilə heç bir şey etmədim. Ondan sonra gəlib çıxış edəndə, iradqanı bilirlər, yəni ki, ləğv olunan məntəqələr, 4 məntəqə bizdə ləğv olundu, onlar ləğv olundu artıq təqdim etdiyim sənədlər əsasında, 3 məntəqə protokollar əsasında, çox maraqlı bir o idi ki, digər namizədlərdə onların təqdim etdiyi protokollar ya qəbul olunur, gəh yarısı qəbul olunmur, yəni deyilir ki, siz özünüz yazmışsınız, əsli ilə düzgün deyil onsuz da, məndə bütün protokollar qəbul olundu, təəssüflər olsun ki, məndə az idi protokol, 14 idi, ondan da 3-ü üst-üstə düşmürdü MSK-nın nəticələri ilə və məhz o məntəqələr ləğv etdilər. Və bir məntəqəni də təqdim etdiyim videolar əsasında ləğv etdilər. Qalanlarını isə dedilər, lazım deyil. Mən də nə görə boş-boşuna deyim? Çünki mən irad bildirəndə ki, burada misal üçün o məntəqədə karusel baş verib, Məzər Pənaxov dedi ki, bu normaldır. Yəni, deyirəm, biz insan biləcəri qeydiyyatı olan insan gəlib səs verib, deyir, bu normaldır. Deyirəm, necə yəni normal? Deyir ki, son 6 ayda orada yaşayırsa səs verə bilər. Mən deyirəm, bəs o insan biləcəri də yaşayır. Qeydiyyatda da orada yaşayır. Amma deyir, yox, bu normaldır, sən bilməzsən bu məsələ.
Yəni, heç bir iradım qəbul olmadı faktiki olaraq. Yəni, heç gəlməyim də belə məqsədi də bəlli olmadı. Dediyim bütün məntəqələr, irad bildiyim bütün məntəqələr heç biri qəbul olmadı. Onlar yalnız bir məntəqəni təklif etdilər ki, deyir, bələdiyyə seçkilərində də bu məntəqədə pozuntu var idi, parlamentdə seçkilərində pozuntu var. İkinci dəfə artıq bağışlanılmaz deyil. Biraz gülməli alındı ki, birinci dəfə niyə bağışladınız? Pozuntu idi orada. Amma ikinci dəfə, yəni başqa heç bir şey başqa. Faktiki olaraq mən gəldim, çıxış elədim 20 dəqiqə, 20 dəqiqə ərzində də cavansan sən yaxşı bilməzsən məsələləri. Cavabı eşitdim. Və eşitdim ki, belə çox gülməli cavablar eşitdim. O cavabları elə bil ki, mən sosial şəbəkədən öyrənə bilərdim cavabları. Sualı bu formada qoymağıma səbəb o idi ki, yəni seçki marafonuna qoşulduğunuz andan həmin o dediyiniz ana qədər olan müddəti də siz boşuna sayırsınızmı? Yox, heç bir halda. Amma mənim üçün əsas müddət bu seçki təbliğatı müddəti idi. Biz seçki təbliğatında, biz ümumiyyətlə seçkiyə qoşulmamız əlbəttə ki, istəyirdi qələbə çağ, amma biz başa düşürdük ki, 22 gün kifayət deyil normal təbliğat üçün, qələbə qalib gəlmək üçün. Sadəcə biz istəyirdik bundan maksimum istifadə edir, insanlarla söhbət edir. Çünki qanun bizə imkan verir təbliğatı aparmaq, aksiyalar aparmaq, təbliğat aksiyaları aparmaq və biz bundan maksimum istifadə etmək istəyirdik. Biz bu 22 gün ərzində demək olar ki, mən 1200-ə yaxın mənzilə daxil olmuşam. Yəni, bu da haradasa 3500-4000-ə yaxın insandır. Və biz gördük, yer gəlmiş ki, nəticələrdən də gördük ki, bəzi bölgələrdə, daxil olduğumuz bölgələrdə insanlar nisbətən aktiv idi. Misal üçün, İçəri şəhərin bir bölgəsində mən 54 evə girmişəmsə, onların 35, oradan 35 səs gəldi mənə faktiki olaraq. Yəni, və orada birinci yeri tutdum, yalnız saxtakarlıq hesabına ikinci yeri keçdim. Yəni, Ziyad Səmədzadənin 100 bülletin atılmasına, topa bülletin atılması nəticəsində. Yəni, effektiv oldu və o ən vacib dövrdü. Təəssüflər olsun ki, bizdə alınmadı ikinci addımımız. Biz istəyirik, biz təbliğat nəticəsində istəyirik ki, insanlar gəlsin seçkiyə. Düzdür, bu dəfə bu seçkilərdə 5 il əvvəlki seçkilərlə müqayisədə daha çox seçki gəlib. Bizim müşahidəçilərin rəqəmlərinə görə 5800-ə yaxın seçki gəlib. 2 il əvvəl bu rəqəm artıq 3800 idi. Hətta MSK biz bu dəfə çox da böyük saxtakar edə bilmədi. Yazdı deyəsən 8900, yəni 3000 fərqlə yazdı. Amma bu gələn seçicilər bizim seçicilər deyildi. Bu gələn seçicilər təşkilatlanmış şəkildə gəlirdi. Ya onlar valideynləri məktəb direktorları çağırırdı, məcbur edirdi nəyəsə səs verməyə. Yəni əsas məntəqələr elə olaraq məktəb məktəblər əsas məntəqə idi. Məktəb olmayan məntəqələrdə çox ciddi pozuntular baş verməyib iki məntəqə istisna olaraq. Digərlərində pozuntu baş verməyib. İri pozuntu baş verməyib. Yəni amma bizim seçicilər gəlmədi. Çoxsu inan, baxmayaraq ki, bizim söhbətlərimizə baxmayaraq çoxsu o qədər də inanmadı seçkinə məsələsi. Amma ən azı biz insanlarla görüşdük, tanış olduq. Biz izah etdik ki, gənclər də var və gənclər bizdə sol olaraq, misal üçün sol qrup olaraq biz tamamilə başqa bir dəyərlər təbliğ edirik. Biz tamamilə başqa bir kampaniya göstəririk və biz başqa təkliflərimiz var. Yəni standart o təklif yoxdur. Yəni ki, müxalifət standart olmur. Çoxsu müxalifətə də qarşı, yəni YAPA da qarşı idi, mən müxalifətə də qarşı idi. Və biz izah etdik ki, müxalifət bir sözdür, müxalif olmaq başqa tamamilə biz müxalifik, amma bu ənənəvi müxalifət deyilik və biz tamamilə yeni hərəkatıyıq. Və insanlar inanırdı bizə, iştirak edirdi, maraqlanırdı proqramımızla, oxuyurdu, müxtəlif dəstək də verirdi, zəmvırırdı, soruşurdu, söhbət edirdi. Təəssüflər olsun ki, sadəcə seçkiyə gəlmədilər ki, inanmadılar ki, seçki normal keçə bilər. Tolubi, belə deyək, əvvəlki parlamentin çox cüzi miqdarda dəyişikliyi şahid olduq və siz də qeyd etdiniz ki, seçicilər deyir ki, Ziyad Səhmədzadə haqqında çox sərt fikirlər bildirirlər. Sizcə bu baş verənlər regionlarda əvvəlki deputatların qovulması, onların tənqid olunmasından bir nəticə çıxaracaqmı əvvəlki yenidən seçilmiş deputatlar? Xeyr, heç bir nəticə çıxarmayacaq. Sadəcə məsələ ondadır ki, hökumət bir imitasiya yaratmaq istəyirdi, şəffaf seçkin imitasiyasının. Onlar sadəcə hesablamadılar ki, onlar imitasiya yaradanda insanlar var ki, müəyyən qədər cəhd edəcəklər ki, bu imitasiyanı reallaşdırmağa.
Onlar çalışırdılar, misal üçün, o qovulma və s. Açıq görüşdə, misal, ola bilər ki, demişdir ki, gəlin açıq görüşdə təşkil edin. Yəni, hətta Ziyad Səmənzadə böyük bir görüş təşkil etmişdi bizim dairəmizdə. Hətta bir neçə digər görüşdə keçirmişdi. Hətta maşın almış, maşın icarəyə götürmüşdü onun adı ilə və s. Etmədiyi addımlar idi yer gəlmişkən. Və məcbur etdi ki, onları müəyyən imitasiya yaratsın. Sadəcə, hökumət hesablamadı ki, seçkilər vaxtı bu qədər müstəqil müşahidəçi gələcək və onlar qarşısına alacaqlar. Bizim, misal üçün, dairə seçki komissiyası çox şoxdaydı. Ümumiyyətlə, gözləmirdi ki, hətta mənim adımdan o qədər müşahidəçi adam gələcək ora. Yalnız bu, imitasiya yaratması odur ki, deməli, onlar heç bir insanları hesablamırlar ki, insanların istəkləri nədir və s. ona baxmayacaqlar. Onlar ümumiyyətlə, heç bir dəyişiklik etməyəcək. Parlament necə var idi? Bir dənə də qanun təklif etməyən parlament, bütün qanun təkliflərini prezident aparatına götürən və necə də əhalinin maraqlarına hesablaşma parlamenti var, hələ də qalacaq. Yəni ki, bu cüzi dəyişiklik də biz gördüyümüz kimi müstəqil, real olaraq müstəqil insanlar seçilməyib ora. Ya yapın yeni namizədlər gəlib, ya yapa yaxın yeni namizədlər gəlib, ən yaxşı adı bir nəfər ola bilər. Siz MSK-dan dairənin ləğv olunmasını tələb edirsiniz. Necə düşünürsünüz? Deyək ki, MSK ləğv eləsəydi dairəni. Siz yenidən dürüst, demokratik seçki keçiriləcəyinə inanırsınız mı? Xeyr. Bizdə ümumiyyətlə, heç bir illüziya yoxdur ki, bizdə hökumət nə vaxtsa bu mövcud hökumət dürüst və şəffaf seçki keçirəcək. Elə bir illüziyamız yoxdur. Məsələ ondadır ki, əgər dairəni ləğv etsəydi, bizim ikinci şansımız gələcəkdir ki, təbliğatımızı davam etdirək. 22 gün kifayət deyildi. Artıq biz bilsəli ləğv olundu, biz yenidən namizədliyim, yəni irəli sürücəyəm və o zaman artıq bu dövr ərzində, bu ən az 6 ay ərzində keçirilməlidir seçki. Bu dövr ərzində yeni təbliğat aparacaqdı və biz istifadə edəcəkdi o şansdan ki, biz vaxtilə bildiyimiz seçki qanunverici bizə 3 ay təbliğat var idi. Biz hələ onu reallaşdıracaqdik. Hələ bu qalan 3 ay ərzində təbliğatımızı aparacaqdı və fikrincə o daha effektiv olacaqdı. Və insanlara artıq insandan qabağında bir sübut qoya biləcəkdik ki, siz seçkiyə gəlməmişsiniz. Amma bizim müşahidəçilər orada dirəşiblər, müharibə aparıblar faktiki olaraq və biz sistemi məcbur etdik ki, başqa qaydalar keçin. Artıq açıq-açıq saxtakarlıq etsin. Məsəl üçün, 5 il əvvəl bunlar açıq-açıq saxtakarlıq etməmişdir və hamıya protokol verilmişdir. Bizim dairəmizdə bütün müşahidəçilərə protokol verilmişdir. Amma indi onlar bunu edə bilmədilər. Çünki hər şey getdi, dairə seçki komissiyasına artıq orada həll olunurdu məsələ. Yəni, biz artıq mübarizə göstərdik. Sadəcə seçkilər gəlmədi. Seçkilə gəlsəydi, daha effektiv olacaq. Tolubə, və son sualım. Bundan sonraki planlarınız və sırf seçkin nəticələri ilə bağlı Avropa Məhkəməsində müraciət edəcəksiniz mi? Əvvəl şikayətlə bağlı, misal üçün, bugün firmaların 25-i saat 5-ə apellyasiya məhkəməsində iclas təyin olunub, mən gedəcəm ora, əlbəttə ki, İnanmıram ki, onlar qəbul edəcəklər bizim şikayətimizi. Fikrimcə, ondan sonra Ali Məhkəmə və əlbəttə ki, ondan sonra formal olaraq gedəcək Avropa Məhkəməsinə. Əlbəttə, formal prosedurları biz yerinə yetirməyə çalışacaq. Nə lazımdır, çalışacaq edək. Amma bizim öz strategiyamız ondan ibarətdir ki, seçki yalnız mərhələdir. Seçki yalnız son deyil. O, sadəcə birinci mərhələ idi və biz fəaliyyətimizi davam edəcəyik. Davam edəcəyik artıq biz sol qrup olaraq davam edəcəyik fəaliyyətimizi. O, həmçinin onunla bağlı olacaq ki, növbəti seçkilərdə hazırlaşmaq, amma bu çox da vacib məqsəd kimi olmayacaq. Bizim əsas məqsədimiz olacaq ki, cəmiyyəti aktivləşdirmək, cəmiyyəti siyasətə gətirmək. Biz bu dəfə bir arası 1000 insanı siyasiləşdirə bildiksə, o insanlar artıq, hələ insanlar, misal üçün, seçkilərim gəlmişdi sonuncu dəfə mitinqə ki, heç gözləmirdim ki, onlar gələcəklər ümumiyyətlə siyasiləşdirib. Siyasiləşdirdikcə, daha ən azı 10.000 insanı siyasiləşdirək. Gələn illər üçün bizim üçün strategiya budur və insanları öz hüquqlarının uyğunda mübarizəyə şövq etmək, çağırmaq və biz onları dəstək göstərməyə çalışacaq. Təşəkkür edirəm. Sizə çox sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verişimizin bugünkü qonağı 23 saylı Nəsimi Səbai Seçki Dairəsindən deputatlığa namizəd Toğrul Vəliyev idi. Sağ olun, salamat qalın.